İndi isə daha ətraflı. Bundan öncə Xəzər rayonunun Bina Safxoz ərazisi adlanan bəxti açılmayan özü var adı yox qəsəbəsindən xəbər vermişdik. Bu ərazidə kim nəyi istəyirsə onu da edir. Şikayətçi Əkbər Sadiyev isə Azər İşıqdan narazıdır. Əkbər Sadiyevin məlumatına görə Azər İşıq Açıq Səhəmdar Cəmiyyəti bu adsız ərazidə yüksək gərginlikli elektrik xətlərinin təhlükəli mühafizə zolağında qanunsuz tikilən fərdi yaşayış evlərinə sayğac quraşdırılır və kodlar verilir. Onun müraciəti əsasında əraziyə baxış keçirilib və fakt təsdiqini tapıb, lakin heç bir tədbir görülməyib. Bununla bağlı Azər İşıq Açıq Səhəmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Tanrıverdi müəllim ilə əlaqə saxladıq. Gördüyünüz kimi Tanrıverdi müəllim münasibət bildirməyə söz versə də sonradan telefon zənglərimizə cavab vermək istəmədi. Halbuki Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər? Vətəndaşı, dövlət məmuru. İnanırıq ki, bu çəkilişdən sonra aidiyyatı təşkilatlar sözü gedən məsələ ilə maraqlanacaqlar.